Rəfiqəmlə birlikdə Şəmkirin tarixi yerlərini gəzirik. Gəzməmişdən qabaq dadlıda enerjimizi yeniləməyə getdik. Bu səfər Asiya mətbəxinə mənsub olan yeməklərdən sınamaq istədik. Sifarişlərimiz Yapon mətbəxinə aid olan ətli və toyuqlu yakisoba idi. Yəni qızardırılmış ərişlər. Həm dadlı idi, həm də doyumcul. İkimiz də dadını həqiqətən çox bəyəndik. Yenə gəlsəm mütləq sifariş edərəm. Təbii ki, Asiya mətbəxi deyəndə sushi olmazsa olmazdı. Kaliforniya salmon rolundan sifariş etmişdik. Sushi sevər olaraq həqiqətən də dadına bayıldım. Ağızda çox gözəl, yüngül dad buraxırdı. Gəlsəniz mütləq şəkildə bundan sifariş verin. Bilmirəm sizdə də belədirmi? Rəfiqənizlə iki fərqli yemək sifariş edin. Hər ikisinin dadına baxsınız. Bu arada dadlının çox gözəl mənzərəsi və şirniyyatları var. Bir gün gələndə mütləq şəkildə onları da sınayacağam və sizlərlə təbii ki də bölüşəcəm. Yaxınlıqdakı Bazar Store'dan özümüzə soyuq kofe aldıq və piyada 2-ci küçədə yerləşən Alman Lüteran kilsəsinə getdik. Kilsə 1909-cu ildə Annenfield Alman koloniyasında yaşayan Alman icması tərəfindən neogotik memarlıq üslubunda inşa edilmişdir. 2012-2013-cü illərdə kilsə əsaslı şəkildə bərpa edilərək tarixi görkəmi yenidən özünə qaytarılmışdır və hal-hazırda da fəaliyyət göstərir. Alman kilsəsinin arxa tərəfində isə, yəni 3-cü küçədə Tarix Muzeyi də yerləşir. Gələndə burada baş çəkməyi unutmayın. Şəmkirdə tapılan bir çox tarixi əşyalar məhz burada sərgilənir. Tarix Muzeyinə və Alman kilsəsinə giriş tamamilə pulsuzdur.